İsmailada isə Girdiman çayına gələn güclü sel avtomobili aparıb, sürücü çətinliklə xilas olub. Rayonun Zərnava kənd sakini 34 yaşlı Zamiq Ağayev idarə etdiyi UAZ markalı avtomobillə Girdiman çayından keçərək kəndə gedərkən qəflətən güclü sellə qarşılaşıb. O, avtomobili çaydan çıxara bilməyib. Sel avtomobili bir neçə dəfə aşıraraq aparıb. Sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alsa da, suda boğulmaqdan xilas olub. Belə ki, təsadüfən hadisəni görən insanların köməyi ilə sudan çıxarılıb və İsmailı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Gəlmişdim, keçdim bu üzə, dala qaydanda, Zərnava kəndinə gedəndə, birdən sel gəldi, maşını götürdü, apardı.